Hello, my darling. Getirem Pakistan sevgisine göre kimdi burada? Hiç kim yoktu. Kimseye ilginç oldu. Bak, kalkmaya bak lan neyine. Dank, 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 dank. Dedi senin bu kostümünü, ben bu kostümü sevirəm. Niye bilmirəm ama çok sevirəm. Bak şimdi benim de adetim var. En kadar şeyli olsa bir şey yapıştım, kopmak bilmirəm. Pakistan festivalına. Geçen geçen göre burada ne var ne yok. Yine de pasajdayım. Burada xəzlər var. Çantalar var, dəri çantalar. Taşlıqlar var. Neçədir bunlar? How much? 30 manat. Dəri? Dəri. Dəridəndir. Təmiz dəridən 30 manata. Belə portmanelər var. Çox sağ olun. Burada bijuteriyalar var. Baxaq. Olan bijuteriyalar da var. 30 manata olan qəşənglər də var. Sürmələr 5 manatdır məsələn. Bunlar 10 manatdır yanılmıramsa kasınkalar. Çox qəşəng şartlar. Şartlı kasınkadan kasını çıxar nədir? Başla şey örtük 10 manatdır. How much? 10? 20. 20? Yes, yes. 20. Bu 20 manatdır. Bunlar 10 manatdır. Burada görək nə var. Burada makyaj, Biakos var. Biakos super bir firmadır. Yadınıza gəlirsə, mənim Biakosdan üzümə şey var idi, spreyim var idi. Biakosun tavarları var, məhsulları var. Biakoslar çox qəşəngdir. Paçılar var, məsəl üçün serum var, burada xanım alacaq. Üzeri falan da koyublar. Var, burada da baka. Burada saç kararıdır. Hair towel. Şampun? No, no, lotion, lotion. Body lotion. Ha. Bu şeylerde, maye sabuna. Liquid soap, yes? No, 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 no. Lotion. İndi okuyacağım görünmeyen full lotion. Evet. I understand, I understand. Thank you. With coca. Aha. Very good for your skin. Very good for your skin. To heal, to moisturize your skin. Okay. Demeli nemlendirme terkibinde kakao var. Nemlendirici krem kimi elinize, bedeninize, el ve beden için istifade edebilirsiniz. Burada beauty krem de elbette ki Biakos super bir firmadır. Ve paçilerdi gözaltı. Firması var. Burada da böyle bir firma var. Göreyim burada ne var? Asimşitiller var. Sonra neler var burada? Burada parıldayan yağ. Parıldatıcı yağ var. The age var, yaşlanma əleyhinə beauty krem var. Yaşlanma əleyhinə beauty kremdir. Bu nə kremidir? Bərpa edici kremdir bu da. Repairing solution-dır. Hi. Gyu firmasındır hamısı. Bunlar da kəsicilərdir, hava təravətləndiriciləridir. 10 manatlıq nəsə alanda görünməyən iş 30 manatlıq hədiyə verirlər. Məsəl üçün oğlumla özümə şey aldım. Siz deyin bədən spreyləri və mənə bu hədiyələri bir saniyə verəcəm, bu hədiyələri hələ qoyacaqlar verirlər. Biakos var iş inşaatçılarının mağazin. Həmin onun üstündür bura. 10 manatlıq alırsınız. Bəli, bəli. 10 manatlıq alver edirsiniz və sizə 30 manatlıq hədiyə verirlər. Biz Azərbaycanın göstərisi olur? 30 manatlıq alırsınız, 10 manatlıq, 5 manatlıq hədiyə verirlər. Bu da alma tərsinə məhz 10 manatlıq alırsınız, 30 manatlıq hədiyə verirlər. Bunu artıq sizə evdə göstərərəm. Hemanyanın yağları super olur, bomba olur. Baxın, məndə bu Hemanyanın kakos yağı var. Hemanyanın məndə amla yağı var. Yəni 28 nəcəm bura işləyir. Gəlin, alın. Gəlin, görək burada nələr var. Burada da nə bilim, ətirlər filan bəs məkan var. Şeyx Əl-Ərab var, nə bilim, nələr, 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 nələr var. Burada xına var.
Kınalar var. Deyəsən burada mehendi də çəkdirmək olar. Yanılmıramsa. Yanılmıramsa burada mehendi çəkirlər. Sonra nə var burada? Burada belə bir stand var. Şampunlar var. Saç yağları var. Then Nizwa. Nizwa International. Burada neler var? Cemler var. Oktober cemler. Orta ölçülü cemler 5 manatı göre ne cemleri var? Diyesen şokolat. Bu nedir? Damla şokolatı. Damla şokoladıdır burada. Ne yoxşu? Bunu toku torta ile ye, böyle değil mi olur? Böyle değil mi olur? Dondurmaya da çıkacak. Ha, alarım indirden çekeyim biraz buranı. Burada damla şokoladı var 1 manattan indi alacağım. O da 5 manattı. Buna... Bu nelidir ki? Bu bananlıdır. Bu nelidir? Mangodur. Burada çikolatdır. Yəqin şokoladı, mən qara sevirəm. Özüm ağır olsam da qara şokoladı sevirəm. I like black chocolate, dark chocolate, cocoa chocolate, not white chocolate. Tutduğum 1 manatdır və mən bunu bu dəqiqə alacağım. Burada soslardır, burada da cemlərdir. Bu damla şokoladlardan da aldım. Təşəkkürlər. Seven Herbal since 1989-cu ildən fəaliyyət göstərir. Seven Herbal. Burada nələr var görək? Seven Herbal'da. Bu nə? Nə? Bu qol altı spreylərdir, antiprespirantlardır, şampunlardır, ağardıcı kremlərdir. Bu da deyəsən elə qol altının bütünüdür. Və belə adından göründüyü kimi bitki mənşəlidir. Təşəkkürlər. Burada nədir? Arena Gold'dur. Kremler filan. Oy. Ne bir şeyler de. Çok sağ olun, Allah razı olsun. Bu nedir belə? Çok sağ olun. Ağardıcı krem de hediye edilirler. Teşekkür ederim. Burada da vizitkaları var. Evde seansını dəqiqliklə göstereceğim. Maya Glow. Maya kosmetik firmasıdır. Maya Glow'du. Burada da kosmetikalar var. Vitamin ve serum var. Selim. Burada beauty krem var. Burada kızıl gülsüydü. How much? It's how much? It's 4 manat. 4 manat. In the market is available is 8 manat. Burada Bulgariya qızıl gülündən qızıl gül suyudu 4 manatadır. Bu da serumdur da, yanılmıramsa. This is gold serum. Bu da sıvırıqqadır, serumdur. Tərkibində gold var. Burada nələr var görək? Space wash. Hə, bu üz yuma gelidir. 4 manatdır. 4 manatdır. Gördüyünüz kimi hər şey ucuzdur. Gəlin ayın 28-nə alın. Çox təşəkkür edirəm. Buralara keçək görək burada nələr var. Burada ayaqqabılar var 10 manatdan, çantalar var, çantalar deyəsən 15 manatdır, yanılmıramsa. Qalınlar 15-dir, naziklər 10 manatdır. Hə, malına baxmaq istəyirdim, ona görə baxıram. Dəri kaşloklar filan var, dəridən olan. Orada nə var? Oral care. Deməli şeydir, diş qoruma, ağız boşluğu qorumasıdır. Oral care range. Orada da nələrsə var. Burada diş pastaları var, diş fırçaları falan var. Burada da cürbəcür bijuteriyalar falan var. İndi sizinlə baxacağıq. Burada adamlar çəkilsin, baxaq. Burada nələr var? Sumuçkalar var, kaşloklar var. Görün nə qəşəngdir belə. Telefonunuzu qoyun, gəzin. Burada sumuçkalardır. Geçen geçen. Burada da böyle telefon kimi koymak olar. Hay. Burada da böyle güzel. Ve burada kaşmir şarflar falan var. Burada böyle güzel klaçlar var. Kimse
Netflix falan birinden kulaç almıştım, soruşurdu. Yani görün ne güzel kulaçtı, evde kulaç dolu olduğu için hiç de almıram. Burada geçen geçen böyle bir jüfeyalar var. Abi yediğin ileri gelmez. Lai hali oraya geçen geçen bir jüfeyalar falan var. Görün ne ne çiğedi burada. Burada geçen geçen bakın kol bağlar var. Burada böyle. Buradaki zümrüttü güya ki. Kızlar da Azerbaycan kızlardı deyip bizde. Buradan baka verirdi. Bugün adam az olduğu için ucuz verir. Onun ürünü de var idi. Yağlıdır. Uşaq qiyimləri var, böyük qiyimləri var, pakıvallar var, belə-belə qiyimlər var. Orada yanılmıramsa fil sümüyündəndir. Natural danışlardan, ebanitdən fil sümüyünə duran. Görün nə gözəl şahmıqdır. Ebanit olmalıdır, yanılmıramsa bunlar. Bunlar da çox gözəldilər, üstündə daha pul qalmadı. Ona görə heç nə almırıq. Burada da nəsə var, gəlin buranı çəkək. Burada da Golden Pearl firmasındadır. Kosmetik vasitələrdir, belə geçən-geçən. Burada da kosmetik vasitələr var. Burada qara maska var, sonra nə var? Üç qoltuqları var, bədən yağı var. Restoranlar var, Golden Parol şirkətində, Skin Parfums var, yəni bədən parfümləri var, dəri parfümləri var. Belə, burada nə var? Burada da nələrsə var. Burada da deodorantlar falan olmalıdır. Baxaq görək nədir? Deodorant, body spray, bədən sprayləri var. Hava tərabətləndirici var. Ağardıcı krem var. Firma Chandri, Chandri Hood Rang. Ya rəng, rəng olar yəqin ki. Burada da belə bir firma var, Dermashine, let's go, blow together. Dermashine firması da deyir, bir yerdə parıldıyaq. Burada da belə kod vasitələri var, qulluq vasitələri falan, belə bir yenələr var. Orada baxın, məhəncə edirlər, yəni ki, ələxına. Burada qulluq vasitələri, məhəncə edir, burada nədir? Arayna firmasıdır, burada da yenə... Batuşkalar var 15 manatdan bağışlar, belə şkatulkalar var, hayır bunun üstündə yoxdur, yoxsa alardım 15 manata görün. Veya belə 10 manata alın, içində də hədiyənizi qoyun, verin, hətta belə də hədiyə verirsiniz, çox ucuzdur. Yəni ki, bura baha çox deyil, ucuzdur və xoş bir atmosfera var. Burada belə şeylər var. Deyəsən, North Coast-ya çəkməmişdik, bir Allah bilir, bir də üzrə. Nail lacquer, yes? Nail
Burada da dodaq boyaları var, kosmetik ürünler var böyle. Burada da var. Hə, deməli firmanın adı Sweet Face Challenge deməkdir. Üz kremləridir, üz qulluqlarıdır. Nisə Canon Nisə firmasının. Burada belə şarflar var, kaşmirlər var, nazik var, belə sumuçkalar var, eləncinə palantinlər var. O çaldıqca mən də qışqırıram özüm, çünki səsim eşidilmiş. Burada belə bağlış üzləri falan var. Buranı deyəsən çəkmişdim, oranı da çəkmişdim. Yox, buranı çəkməmişdim. Arabian Beauty firmanın adı. Burada da qulluq vasitələri falan bəs məkan var. Əsasən burada qulluq vasitələrdir və bir qədər də belə deyək də bijuteri aksesuardır. Baxın, orada da aksesuarlar var. Divardan asa bilərsiniz. Sonra belə aksesuarlar var. Orada da elə qəşəng-qəşəng zümrütlər falan var. Keçdim bu yana. Bundan da böyük zümrüt və bundan da biraz böyük. Rubinlər 10 manat idi. Yox, bu da yaxşıdır. Soyuqdur. Düzdür, sözün əsir mənasında natural zümrütlər artıq abrabat olan, cilalanmış filan bəsbəkə brilliantlar da neyini qiymətdir, rubində həmçinin. Bunlar, belə deyək də, vəhşi zümrütlərdir, vəhşi rubinlər, yaqıdlardır. Mağaza deyirdi ki, 14 gün ərzində qaytarmaq olsun deseydim, bu yanda daha böyük var alardım, amma bu da qəşəng görünür. Və yağutunu aldım, yağut biraz qaşqaca formadadır. Yağutu oşu obr kişidən aldım, obr Pakistanlıdan. Və belə, yaxşıca alvermi elədim, gəldim. Hətta bir yəndə polka var idi, orada yer var idi. Deyirdi ki, orada 10 manatlıq şeyə mən sənə 30 manatlıq verim. Deyəsən, elə Biakosa aid idi. Neyse, o firmanın distribütörü nə idi. Bizdə tərsinə olur, 30 manatlıq alırsan, 10 manatlıq verir. Neyse, gedim evə göstərəcəm. İki qaldı, indi YouTube-dakılara deyəcəm. Deyəcəklər ki, vaxtında bölüşün. Deyək ki, kim nəsə yararlana bilər. Siz də vaxtında onu deyənlər. Vaxtında Instagram-a yazın, eyniyyatlara emma aflatın. Yararlanmaq istəyirsinizsə. Çünki, məsəl üçün, bugün bizdə nədir? 26 iyundur, 2022-ci il və bu YouTube-a gedəcək inşallah. Yəqin ki, 16 avqusta. Ona görə nə inirsiniz? Nə elə inirsiniz? Rəyin bəli istəyir. Kanalımda hər şey növbə iləndir. Amma Instagramda buradakı kadrlar gedir. Storya və əvvəlcədən əgər hansısa sərgini filan bilirəmsə orada paylaşıram. Ona görə nə inirsiniz? Instagram-a abunə olursunuz, storylərə like qoyursunuz, storylərə reaksiya göndərirsiniz. Postlar var, ha səhifədə paylaşımlar. Baxın, o paylaşımlara da like-lar, bəyənilər qoyursunuz. Direkt də cavab vermirəm. Belə, sizi də sevirəm. Bunu unutma. 26 iyun 2022-ci ildir, Silahlı Qüvvələr günüdür. Bütün əskər və zabitlərimizi təbrik edirəm. Var olun, sağ olun. Təzdən bizi 30 illik işğalda olan torpaqlarımıza qovuşdurduğunuz üçün
İnşallah Xan kəndinə də qovuşarıq. Digər Qazaxın bir neçə kəndi var. O və harası yenə qalıb? Axtarayım mı qalıb? Üzürüz, sənin başım şişibdir. Və qovuşmadığımız torpaqlara da sülh məramlılar oturan yerə də qovuşarıq inşallah. Sizlərin sayəsində və prezidentimizin sayəsində var olun. Əvvəl dedim ki, adam taparam şəkil çəkdirməyə də. Orada o döyəc deyirdi, gördünüz videoda. Onunla. Sonra çünki xüsusilə şəkil çəkdirməyə yer yox idi. Bugünləri festivaldan şəkilsizəm. Ev yoxdur gələn festivallarda. Sonra çıxanda burada tələsdim, yadımdan çıxdı ki, kimdənsə xahiş edim mən Pakistanlı ilə şəklimi çəksinlər heç olmasa. Nəysə, əsas o da video var. Mən gəldim və sizə bunu səlimə vururdum ona görə və sizə əldə etdiklərimi aldım. Bayaq dedim ki, Biakos mağazına 2 dənə 5 manat nədir? 10 manatlıq nə istəyirsinizsə alın, sizə bir blok 30 manatlıq nəsə əldə edəcəklər. Bunlar da hərəsi 5 manatdan idi. Bu pink mənimdir. Bədən spreyidir. Bu da Səlimindir, əlbəttə ki. Hərəsinə 5 manat verdim, 10 manat. Və əvəzində mənə hədiyə olaraq nələr verdi? Bu onların kağız kovuzudur. Belə bir saç rəngidir. 7. 7. Burada yazıb blond brown. Qəhvəyi blond. Yəni ki, rus rəngdir əslində. Bunu mən Parisdə filan edərəm. Əlbəttə ki, olmazsa olmazın. Hal-hazırda ki, bu xəstəliklər dövründə olmazsa olmaz olan bu əl gelidir. Əslində, mən həmişə əl geli saxlamışam. Antiseptik gel. Yəni, ta Səlim uşaqlıqdan olanda, biz harasa gedəndə, mənim sumkamda həmişə antiseptik gel olub. Bu antiseptik gellər, yəni belə deyək də, istehsala girəndən, bazara girəndən mənim həmişə antiseptik gelim olubdur. Bu beauty kremdir. Build image with pre-age. Yaş əleyhinə, yəni ki, imajı təzdən inşa edəndir. Bu tərkibində shi var, shi butter-dir. Yağdır. Bunun 7 dənə funksiyası var. Nəmləndirir, dərindən nəmləndirici kimi istifadə etmək olar. Təmizləyici kimi, maska kimi. Nə bilim, nələr kimi, anti-aging kimi. Bu üst silən urgent facialdır. Nəm salfetlərdir. Dərindən təmizləyir üzü. Bu Juve firmasındandır. Beauty product. Burada beauty kremdir. Yenə də bir üst kremidir. Bir dəqiqə. Bundan deyəsə, mənə birini də hədiyə veriblər. Yox, bu fərqlidir, onu göstərərəm. Aldıq, yadımdan çıxdı. Nəyəsə, bunun 7 dənə funksiyası var. Nəmləndirir maska kimi, təmizləyici kimi. Nə istəyirsiniz? Tərkibində şey var. Bu nəmləndirici salfetdir. Bu gözəllik kremidir. Burada nə var? Who is it? Bu nədər başıza dönüm, bilmədim. Serumdur, balaca beauty serumdur. Mən sıvırıqqaları, serumları sevirəm. Baxın, mən bunu başa düşmədim. Marks Nail Cream. Deyəsən, marker formasındadır, nədir? Bu Nail Cream nədir, bilmədim, valla. Tərkibində pomidor var, bir də ki, tut var. Bir saniyə. Akni əleyhinədir, nə bilim nələr, yaşlılıq əleyhinədir, yəqin kremdir belə, valla bilmədim nədir. Bir də belə sabundur, üzü üçün sabundur, avokadalıdır. Həm də akniyəsi olan, sivilcələri, pırışıq olanlar üçün çox yaxşıdır. Bunlar mənim hədiyəmdir, göstərdiyim, baxım, 10 manatlıq aldım, qalan bütün bunları mənə hədiyə verdilər. Yəni ki, gedin ayın 28-nəcən orada olur. Mənə sual verirsiniz. Belə festivallar harada olur? Ay izləyicilər. Mən havaya mı danışıram? Yəni, ən azından mənim storymdə yatıb duranlar, yəni mənim storymi izləyənlər görür ki, mən haradansa əgər araşdırıb festival tapmışamsa, mən həmin festivalları paylaşıram. Məsələn, mən görmüşdüm TikTok-da paylaşırdım. Amma TikTok-da yanlış məlumat idi. Yazmışdılar bulvardakı İdman Sarayı. Daha sonra mən metroda gördüm ki,
Daha sonra mən metroda gördüm ki, bu keçibdir pasaja. Və mən bu barədə neçə dəfə sizə məlumat verdim. Bundan sonra mən belə festivallar harada olur, harada keçir filan, bəs məkən sualına cavab verməyəcəm. Çünki elə biləm ki, havaya danışıram və özümə qarşı hörmətsizlik kimi qəbul edirəm. Bundan qorxmayın, bundan ağcıqanat dişdir, mən də zilonkalamışam. Yəni ki, mən sizin üçün deyirəm də, siz çoxsuz, mən təkəm, mən hamınızı eyni şey niyə başa salmalı, mən deyirəm, izahat verirəm, baxın, öyrənin. Yəni, mən o sualları ihmal edəcəm, əgər özünüzə qarşı hörmətsizlik qəbul etsəz, özünüz bilərsiniz. Çünki mən paylaşdığım şeyi, özü dəfələrlə paylaşdığım nə isə məlumatı təzdə məndən soruşanda, mən özümə hörmətsizlik kimi qəbul edirəm. Suallar harada olur? Xüsusilə savadlı şəxslər mənə deyəndə, mən cinatına minirəm. Mən necə araşdı? Ya məni diqqətlə izləyirsiniz, mən gördüklərimi paylaşıram, screen edirsiniz, save edirsiniz, yaddaşda saxlayırsınız, istəyirsiniz, şəklini çəkirsiniz, divarda başı uzun üstündən açırsınız, istəyirsiniz, belə ramkaya qoyursunuz, çərçivə, özünüz bilərsiniz. Mən bilmədiyim tədbirləri, hətta mənə məlumat verə bilərsiniz ki, Rəhmi xan bilirdim, belə bir tədbir var. Məmnuniyyətlə sevinərəm və sizə təşəkkür edirəm. Araşdırırsınız, savad var, var. Minimum Google adlı, Google var, Yandex var, obursu var, bubursu var, search edə bilərsiniz, axtarışa verə bilərsiniz, yəni axtarış saytları var. İstəyən tapar, könlü balıq istəyənin quyruğu suda gərək, yəni mən bu suallara cavab verməyəcəm. Çünki simbolik savadlı şəxslərin sualına, yəni özünüz axtarın tapın, ya da diqqətlə izləyin, özü bilirəm, bütün storylərimi izləyir həmin şəxslər. Bir hədiyə var, bilmirəm, bir stendə yaxınlaşdım, dedi ki, bu sizə hədiyədir. Burada hətta vizitkalarını filan da qoyublar, kosmetik linzalar, Seyid xan, deməli onlarda xan sözü biz necə cənab, bəy, müəllim filan müraciət edirik, kitab edirik. Onlar da xandır, da hətta Hindistanda müsəlman olanda xandır. Baxın, Şahrux xan, məhz o Şahrux müsəlman olduğu üçün o aktorun adını deyirəm, xan deyirlər. Xan onlarda müraciət formasıdır. Bizdə də belə diakos azlığındır. Hə, və bunu mənə padaka verdilər, hədiyə verdilər. Bu da bir Herbal Beauty kremdir. Bu da bayaqları sizdə... Oy, bu mənim kafetim kağıtı yolda imişəm, zibil vedrəsi tapmadım, attım bunun içinə. Bu da damla şokoladdır. Damla şokoladı adi də yiyə bilərsiniz. Qaynaqını bilməyənlər üçün. Tort filan pişirənlər əlavə edə bilər bəzək əşyası kimi. Adi yiyə bilərsiniz. Dondurmalarınızı, ice creamlərinizi bəzəyə bilərsiniz və s. və ilaxır. Bu 1 manat idi. Belə mənim alış-verişim. Hə, indi sizə bu şinkaları göstərək. Rubini bunda verdilər deyəm. Bilsəydim, rubin baxın budur, yaqutdur. Məncə bu, laboratoriyada yetişdirilmişdir. Çünki əsl yaqut, əsl zümrüd, əsl safir brilliant qiymətlə olur. Mən bunu digər bir yerdən aldım göstərdiyim kimi. Bilsəydim, oradan yox, burada bunun bu cür formalısı da var idi. Amma olsun, biri nazik olar, yəni bu da 10 manat idi, bu da. Gələcəkdə bunu mən yuvilirə də verə bilərəm. Bunun arasından əsl qızıl muncuqlar ala bilərəm. Qızıl muncuqlar yanılmamısa 1-2 manatdan olur. Ya qram satırlar, bunu da dəyişə bilərəm. Və yaxud zərgərə verə bilərəm nəsəm. Amma deyir, bunu mirvarilərlə desən onu gələcəkdə düzəldə bilərsən. Zümrüd və mirvari çox qəşədir. Mənim mamamın zövqü məndən də gözəldir. Belə, aldıqlarım bu qədər. Sizlər də sevdiyimi unutmursunuz. Instagramda olanlar... Storylərimi diqqətlə izləyin, əgər bilmək istəyirsinizsə nə var, nə yox və vaxtında agah olmaq istəyirsinizsə, mənimlə birgə getmək, birgə deyəndik, yəni siz öz yolunuzda, mən öz yolumda. YouTube-dakılar da, biz Əhməd, keçir Rahimə Aflatun adlı Instagrama abunə olur. Ay, mənim Instagramım yoxdur, iki gözüm aydın, biri göyə, biri aya, biri suya, biri çaya. O sizin probleminizdir, mənim problemim deyil. Mənə necə rahatdır, YouTube-da da elə ardıcılıqla paylaşıram. YouTube üçün deyirəm, bugün ayın 26 iyun 2022-ci ildir və çox güman ki, inşallah, yəni mən bu gecə yükləməyini yükləyəcəm, amma o yayınlanacaq, yanılmıramsa 16 avqustu, bəlkə də geç, bəlkə də tez. Tez olmaz, 14-dünə biri var, 16-sı 18 avqusta yayınlanacaq, ona görə biz Əhməd. Keçirsiniz Instagrama, Instagramınız yoxdur, o sizin öz problemdir, könlü balıq istəyənin quyruğu suda gərək açarsınız,
abone olarsınız, aktiv olarsınız ve her şeyi bilirsiniz. Qalan hamınızı da sevirəm. Her zaman pozitiv ve hoşbəxt olun. Siz çoxsuz. Mən bir dənəyəm. Bir dənəyəm. Həm yerdəyəm, həm köydə. Necə idi o? O mahnı. Qızın adı nədir? Röyax Ayxanım. Məndən bir dənədim. Belə, sizləri də sevirəm. Hər zaman pozitiv və xoşbəxt olun. Hər zaman şənliklərdə olun. Siz də sevirəm. Gələn görüşlərdə. Dodamda pomada gedib, amma bayaqdan video nəzər yetirmişsiniz. Sən dünənki videoda almışdım. Rivaldan Rosewood 10 nömrəli dodaq boyası və 10 nömrəli qələm. Baxın, odur. Desələr nə, o bundan qabaqki videonu izləyin. Deməli, hər şeydən agah olmaq üçün izlədilər. Siz mənim videolarımı, istəyir vlog olsun, istəyir makyaj olsun, istəyir psixologiya olsun, nə bilim, ortada mən mukbank oxşar şeylər çəkirdim. Mukbank deyildi, belə alə mukbank idi. Hamısına o tüdo baxırsınız A-dan Z-yə qədər. Onda hər şeyi ardıcıllıqla biləcəksiniz və bütün suallarınıza da cavabı məndən yox, məhz o videolarda. Bir videonu gördünüz, o sualı havada uçduz, bilmədiniz, təzdən izləyin, 1000 dəfə izləyin, 1000 dəfə izləyin. Çünki çox vaxt mənə verilən sualları mən videolarda deyirəm. YouTube-da, Instagram-da da çox vaxt verilən sualları. Mən həmişə ya story-də verirəm, ya posta verirəm. Story-ləri aktual, highlight, önə çıxanlar bölümündə eləm. Hətta bəzi postları da atıram story-ə, təzdən onu highlight, aktual. Önə çıxanlarda saxlayıram, sadəcə sizdən diqqətli olmaq lazımdır. Ay, uşağı yatırdırdım, ay, başım qarışıq oldu, ay, əli uşaqlayam ki, gözüm aydın. Mən də əlim əngəllidir, nə olsun ki? O bəhanədir, sizin bəhanələriniz mənim üçün keçmir. Çünki mən evdiliyindən isə heç kimin burnunun suyunu çəkmirəm, heç kimin nazına oynamıram. Mən sizə göstərirəm, marifləndirirəm, bilgiləndirirəm. Bəyənən bəyənir, baxır, izləyir olduğu kimi məni qəbul edir. Bəyənməyən skatırsı darolda. Heç kimi saxlamıram, bəyən, heç məndən zəhləs gedən blok da eləyə bilər. Yox, məni sevənlər, amma qıraqdan izləyib istər Instagram-ı, istər YouTube-mu, abunə olmayanlar, welcome to my channel, welcome to my channel and welcome to my page. Yəni ki, xoş gəldiniz mənim səhifəmə, xoş gəldiniz mənim səhifəmə və mənim kanalıma abunə olursunuz, subscribe, follow edirsiniz və məni izləyirsiniz, mən də sizləri. Xüsusilə məni sevənləri, mənə olduğu qiqimi qəbul edənləri sevirəm. Gələn görüşlərə də, xoşça qalın. Bu arada xoşça qalın Azərbaycancadır. Bilməyəndə, siz də Türkçə tanışsınız da xoşça qalın deyirsiniz. Mən xoşça qalın demir. Mən xoşça qalın deyirəm, onu desəm, o bir kanalımda demişdir. Xoşça qalın əzələm, gələn görüşlərə dək.